Söz düşmüşkən, istedadlı, bacarıqlı, gənc nəsil yetişir ki, onların stimullaşdırıcı tədbirlər sırasında bir qrup təsisat var ki, o da Təhsil Nazirliyinin nəzdində 2014-cü ildən yarandı. Bu günə qədər göstərdiyi fəaliyyət dönəmində gənclərə bir dəstək oldu. Sabah qrupları bugün bizim mövzumuzun əsasıdır. Və həmin o perspektivli gənclərin bir qismi bizim studiyamıza dəvətlidir. Məmnuniyyətlə həm söhbətlərimizi sizə təqdim edək hörmətli tamaşaçılar. Bakı Şəhər Təhsil İdarəsinin əməkdaşı, Tələmə Dəstək Mərkəzinin metodisti yeganə Abdullayev. Hoş gördük, sabahınız xeyir olsun. Və həmin o fəal gənclər Ayətaç Həsənova, Nərmin Əzizova və Cavad Əsədzadə. Şübhəsiz bu haqda söhbət açırıqsa, biz, hörmətli gənclər, əminliklə vurğula bilərik ki, bütün bunların ərsəyə gəlməsində əlbəttə ki, çox sayılı insanların əməyi var və bugün özündə dövlətimizin təhsil sahəsində olan qayğısı və diqqəti ona deməyə əsas verir ki, sizin üçün böyük imkanlar yaradılıb ki, onlardan da biri sabah qrupları və onların keçirdiyi təcrübə proqramında. Elə gəlin bu haqda söhbətimiz bizə bəhs etsin. Buyurun. Çox sağ olun, təşəkkür edirik. İkinci hamını salamlayırıq, sabahınız xeyir olsun. Bildiyimiz kimi 2014-2015-ci tədris ilindən etibarən Təhsil Nazirliyinin nəzdində, tabeliyində olan ali təhsil müəssisələrində sabah qrupları yaradılmışdır. Hazırda bu qruplar 12 ali təhsil müəssisəsini, 40-dan artıq ixtisası və 2300 nəfərdən artıq tələbəni əhatə edir. Sabah qruplarının yaradılmasında məqsəd ali təhsildə tədrisin keyfiyyətini yüksəltmək, daha sonra müasir tələblərə cavab verən kadr hazırlamaq, ali təhsil strukturunda yeni və yeni mühit yaratmaq və eyni zamanda savadlı, bacarıqlı tələbələr yetişdirməkdən ibarətdir. Bu qruplar tələbələrə əlavə təqaüd, bölgələrdə qeydiyyatda olan tələbələr üçün ödənişsiz yataqxana xidməti və eyni zamanda müasir təşkilat və müəssisələrdə tədris və təcrübə keçmək imkanları yaradır. 2014-cü ildən etibarən ümumilikdə 60-dan artıq dövlət qurumu və özəl müəssisələr ilə qurulmuş əməkdaşlıq çərçivəsində 700-dən artıq sabah qruplarının tələbələri təcrübələr keçmişlər. Bu ildə də müxtəlif ali təhsil müəssisələrinin sabah qruplarının tələbələri Bakı Şəhər üzrə Təhsil İdarəsində keçirilən təcrübə proqramından yararlanırlar və onlar üçün bu qruplardan 17 nəfər tələbə seçilibdir və bu tələbələr 16 iyuldan başlayaraq bir ay müddətində bu təcrübələrdə iştirak edirlər. Bax, hələ yeri gəlmişkən bu fayda nədən ibarətdir? Bu sual düşündürür. Bu, yəqin ki, bir yay məktəbi kimi düşünülmüş və ümumiyyətlə bacarıqları və imkanları bir qədər də təkmilləşdirən bir prosesdir ki, Aytaç istərdik öz təəssüratını bölüşsün. Ümumiyyətlə, nə qazandırır sizə bu təcrübə mübadilələri? Mən elə gəlir ki, bu sizin həm təhsilinizdə kömək olur, həm də ki, gələcək fəaliyyətinizi qurmaqda. Ümumiyyətlə, Aytaç çox fəal gənclərdən də çox sayılı proqramlarda, layihələrdə iştirak edir. Deməli, paralel aparmaq üçün yaxşı imkanınız var. Buyurun. İlk təcrübə proqramım deyil və bundan öncə də bir sıra təcrübə proqramlarında könüllü kimi fəaliyyət göstərmişəm. Lakin nəzərə alsaq ki, bu dövlət qurumunda keçirəcəyim ilk təcrübə proqramıdır. Buna çox məsuliyyətlə yanaşdım və hələ qəbul olmamışdan öncə dövlət qurumu, yəni Bakı Şəhər Təhsil İdarəsi haqqında, onun sektorları haqqında məlumat əldə etməyə çalışdım. Həqiqətən də mənim gözləntilərim bu məsuliyyət hissim özünü doğrultdu. Çünki bizə təhsil idarəsində bir könüllü kimi deyil, kadr kimi yanaşılır. Və bizim, bu da bizim şəxsiyyət kimi formalaşmağımızda və özümüzü inam hissinin güclənməsində böyük rol oynayır. Və proqrama qoşulmamışdan öncə mənim gələcək karyeramda mənə yardım edəcək bir sıra məqamlar haqqında məlumatlar əldə etmişdim. Və lakin bunlar nəzəri biliklər idi və mən bu nəzəri biliklərimi praktiki şəkildə tətbiq etməklə əslində məndə çatışmayan cəhətlər haqqında da məlumat əldə etdim. Və bu çatışmayan cəhətlərimi həm idarə çərçivəsində, həm ev şəraitində inkişaf etdirməyə çalışdım. Və idarədə hər hansı bir bilmədiyi məlumat haqqında öyrənmək səndə kompleks yaratmır. Artıq bir həftədir fəaliyyət göstərir, sanki bir ailə qazanmış. Bu həm də kollektivdə işləmək vərdişi də yaşılır, formalaşdırır. Sosyal adaptasiya, inkişaf yaratmaq bacarığı. Nəzəri biliklər, praktiki biliklər yanaşır. Bizim gələcək karyeramızın hansı istiqamətdə, necə, hansı şəkildə davam etdirməkdə də idarə, işçi heyətdə bizə dəstək olur. Məsələn, Aytaç, siz hansı təhsil üzrə fəaliyyət planlaşdırmışsınız? Mən hazırda Azərbaycan Dil və Ədəbiyyat ixtisası üzrə Bakı Dövlət Universitetində sabah qruplarında təhsil alıram. Lakin magistratura təhsilimi artıq idarə etmə sahəsində davam etdirmək istəyirəm və bu da mənim gördüyüm həmin mühitin, həmin şəraitin danılmaz rolu vardır bunda.
Davamlı olsun. Bütün izləyiciləri, gəncləri də bu kimi könüllü fəaliyyətə səsləyirəm, qoşulmağa səsləyirəm. Ancaq mütləq müəyyən meyarlar var ki, sabah qruplarına bu tələbələr, gənclər cəlb olunurlar xüsusi bacarığı ilə, istedadı ilə və təhsildə fərqlənməyə görə, bu yəni daha da bunları stimullaşdırmaq üçün bu gənclər sabah qruplarına təşrif buyura bilərlər ki, onlardan elə biri də Nərmin bizim studiyamızda. Əvvəlcə sizi eşidək. Nə dərəcədə faydalı oldu sizin üçün iştirak etmək? Mən də Aytac kimi Bakı Dövlət Universitetində Azərbaycan Ədəbiyyat müəllimliyi ixtisası üzrə sabah qruplarında tədris alıram. Təhsil Nazirliyi tərəfindən bizə həm dövlət qurumlarında, yəni idarələrdə, bunlardan biri də Elmlər Akademiyasında bizə təcrübə proqramı üçün şərait yaradılmışdı. Bundan əlavə özəl qurumlarda bizə təcrübə proqramı üçün şəraitlər yaradılır. Yəni Bakı Şəhər üzrə Təhsil İdarəsində təcrübə proqramı elan olunduqda mən blank doldurdum və müəyyən meyarlara görə seçim olundu və bizi də çağırdılar. Yəni müraciət forması kifayət qədər asan, bəli, mürəkkəb deyil. Yox, bəli, 17 nəfər qəbul olundu, bunlardan da biri mənim. Bizə burada çox böyük şərait yaradılır. Yəni, bugünə qədər öyrəndiyim nəzəri bilikləri tətbiq eləmək üçün şərait yaradılıb. Yəni, orada iş rejimimiz ondan ibarətdir ki, əməli yazı nümunələri üzrə işləyirik, Təhsil Nazirliyindən, vətəndaşlardan gəlmiş ərizələri qəbul edirik, onların üzərində müəyyən işlər görürük. Bu da yəni əməli yazı vərdişlərimizi formalaşdırır. Ümumiyyətlə, yayımızı səmərəli keçirmək, məncə, sabah qrupu tələbələri üçün yaradılmış böyük. Mənimlə gəlir ki, Emil, bu həm də düzdür, Yeganə xanım vurguladı, ancaq könüllülük hərəkatına da oxşuyur. Bəli. Burada hardasa bir növ həm təcrübə qazanırsan, həm də ölkənin sosial həyatında da fəal iştirak edirsən, ictimai həyatına qatılırsan. Bu həm insanın özü üçün, həm də bir vətəndaş kimi öz xalqına xeyir yetirməkdə mənə görə ki, vacibdir. Eyni zamanda burada iş, yəni karyera vərdişləri də formalaşır ki, siz artıq bu təcrübəni əldə etmiş olursunuz. Cavadda deyəsən başqa bir sahə üzrədir təhsil. Bəli, mən riyaziyyat müəllimliyi ixtisası üzrə təhsil alıram Bakı Dövlət Universitetində sabah qruplarında. Bu mənim ilk təcrübəli proqramı üzrə fəaliyyətimdir. Biz də Nərmin dediyi kimi qeydiyyatdan keçdik və 17 nəfər bu proqramda bu proqrama qəbul olundu. Bu proqramda iştirak etmək bizə çox böyük stimul verir, özümüzə inamı artırır, vətəndaşlarla kontakta oluruq, ünsiyyət qururuq və bu da bizim gələcək fəaliyyətimiz üçün qurmamıza böyük bir hələ biz nəzərə alsaq ki, tələbələri özünü məşğulluq proqramlarına cəlb etmək və gələcəkdə özünü işlə təmin etmək məsələsi varsa, bu sabah qruplarının bax bu həyata keçirdiyi layihə əslində çox önəmlidir. Çünki bir sıra hallarda işə götürən məhz bu təcrübənin olub-olmamasını müəyyən etmək üçün sualır. Əmək bazarında daha çox aktual olan ixtisaslara müraciət edirlər ki, bax tələbələrimiz də bundan yararlanırlar. Yəni xanım, sabah qruplarında ümumiyyətlə mənimlə gəlir ki, tədris edən müəllimlər, pedaqoji kollektivin də keyfiyyəti önəmli məsələlərdən biridir. Çünki hər bir müəllim burada dərs demir. Xeyr, onlar da xüsusi müsabiqələrdən keçərək ora demək, dəvət olunurlar və o müsabiqələrdə iştirak edərək müəllimlik etmək şansını qazanırlar. Yəni, orada da həqiqətən də peşəkar müəllimlər, akademiklər dərs prosesini tədris edirlər. Dil vərdişləri olan, müəyyən sertifikatları və hətta bəzi ölkələrdə təcrübə keçmiş proqramlara qoşulmaq haqqında diplomları da olur ki, bax bu da sevindiricidir əslində. Burada bu da xarici dildə əsas götürülür. Əsasən ingilis dilindən böyük üstünlük verilir və müəllimlər həm yerli, həm də xaricidən dəvət olunan müəllimlər. Yeri gəlmişkən, Yan xanım, təcrübə proqramları ancaq bizim tədris müəssisələrində yoxsa özəl bölmələrdə də? Bəli, özəl müəssisələrdə də, məsələn, dövlət qurumlarında da keçirilir. Müasir tələblərə cavab verən, yəni müəssisələrdə onlar təcrübə proqramlarını keçirirlər. Biz bilirik ki, demək, müasir tələblərə cavab verən bilikli, savadlı, bacarıqlı kadr yetişdirmək üçün akademik bilik kifayət etmir. Eyni zamanda, bəli, bu biliyi, qazandıqları bilikləri vərdiş və bacarığa çevirmək üçün mütləq belə təcrübələrdə onların iştirakı vacibdir, vacib amillərdəndir. Təhsil Nazirliyi də keçirdiyi bu təcrübə proqramları da birbaşa buna xidmət edir. Və onlar da bu təcrübə proqramlarında tələbələrimiz fərdi və peşəkar inkişafına dəstək olur bu proqramlar və eyni zamanda akademik və iş mühiti onlarda onlar arasında əlaqələri möhkəmləndirir. Həm də təcrübə proqramının digər məqsədi də təhsildə müvəffəqiyyət qazanmış və yüksək fərqlənən
fərqlənən, fərqlənən şagirdlərimiz, tələbələrimiz demək olar ki, onların peşəkar inkişafı üçün dəstək yaradır bu proqramlar. Bu ilki təcrübə proqramı üçün də seçilmiş bu 17 sabah qrupunun tələbəsində də Bakı şəhər üzrə tələbələri ilə demək, Bakı şəhər üzrə təhsil idarəsində görüş keçirildi və bu görüşdə demək, Bakı şəhər üzrə təhsil idarəsinin bölmə rəhbərləri və eyni zamanda tələbələrimiz iştirak etdilər. Onlar demək, bu təcrübə proqramı haqqında onlara demək, tövsiyələr verildi və onlar üçün yaradılmış bu şəraitdən gözəl və səmərəli istifadə etmələri üçün onlara uğurlar arzulandı. Sizdə hətta təqaüd proqramları da var. Sabah qruplarında, yəni müəyyən mənada şans vermək və sonra da onu qiymətləndirmək, fərdi təqaüd vermək bu doğrudan da böyük bir stimuldur. Yəqin ki, siz özünüzdə bu dəyişiklikləri hiss edirsiniz. Razılaşın ki, bir qədər cəmiyyətə olan dünya görüşünüzdə baxışınız da dəyişir. Elədir, hətta teleefirdə adətən bir çoxlarında ilk dəfə gəldikdə olan həyəcan sizdə belə yoxdur. Hətta xarakterimizin belə iş şəraitinə uyğunlaşmasında, məsələn, müəyyən gündəli həyatımızın iş qrafikinə uyğunlaşmasında, hər hansı çətin məqamda planlı şəkildə qərar qəbul etməkdə, səbirli, təmkinli olmaqda həqiqətən də iş mühiti bu təcrübə proqramı olur. Nərmin, evdə necə? Sizə münasibət dəyişib? Yəni, valideynləriniz bir qədər sizə şəxsiyyət kimi münasibət göstərmək və yaxud sizə bir qədər də daha çox Azərbaycan vətəndaşı kimi, yəni bunu bu vəziyyətdə də dəyişiklik olur. Hər zaman valideynlərim tərəfindən mənə şəxsiyyət kimi yanaşma olub, yəni onlar. Amma sabah qruplarında təhsil alınan artıq onlarda da müəyyən qürur hissi yaranıb ki, seçilən bir insan kimi təmin olmaq. Cavad, çox sayılı proqramlarda sizin ilk iştirakinizdə, amma yəni ki, bu artıq sizin üçün sistemli xarakterləşəcək. Olmasını istəyirəm, daha çox bu yönümdə fəaliyyətimi davam etdirməyi düşünürəm. Baxın, sizi izləyən çox sayılı gənclər var ki, bəlkə də onlar düşünürlər ki, bizdə bu alınmayacaq və yaxud da müraciət etmə mexanizmi nədən ibarətdir. Amma biz tam əminliklə deyə bilərik ki, bunun faydası çoxdur. Söhbətinizdən də biz bunu müəyyən etdik. İstənilən halda həm sosiumda adaptasiyada, eyni zamanda ünsiyyət qurmaq bacarığı, daha sonra bu vərdişləri əldə edəndən sonra onları tətbiq etmək və s. və ilaxır. Doğrumu düşünürük? Və elə də çətin deyil, ötəsindən gəlmək olar. Yəni, müraciət etsələr, sizin kimi onlar da böyük bir təcrübə əldə edə bilərlər. Ümumiyyətlə, Yeganə xanım, neçə ali təhsil müəssisəsi qoşulub sabah qruplarına? 12 ali təhsil müəssisəsi qoşulub, bəli, 40-dan artıq ixtisas qoşulub, həm də 2300 nəfərdən artıq tələbəmiz var sabah qruplarında. 2300 bu tələbə, bu sabahımızın gələcəyidir. Elə adı da təsadüfədən seçilməyib. Sabah, yəni sabahımıza, gələcəyimizə olan münasibət və bacarıqlı, savadlı, bilikli insanların yetişdirilməsidir ki, yəqin bizim tələbələrimiz gələcəkdə öz ixtisasları üzrə istiqaməti dəyişməyəcəklər. Necə fikirləşirsiniz? Artıq prioritetlərimi müəyyən etmişsiniz. Həm öz bildiklərimi bilməyən şəxsəyə çatdırmaqda böyük həvəsim var. Həm də yəni, idarədə gördüyüm mühit, həm də idarə etmə sahəsində, təhsilin idarə edilməsi sahəsində də öz ixtisasımı davam etdirməkdə daha yüksək nailiyyətlər əldə etməyə mənə həvəsləndirir, stimuldur ona görə. Bax, biraz əvvəl siz maraqlı bir məqama toxundunuz, çoxları bunu vurğulamır. Amma dediniz ki, hətta məndə olan kompleksləri belə aradan qaldırmaq üçün bu proqram çox yararlı oldu. Bilirsinizmə, bu təhsil idarəsində yaradılan, bu onlar üçün yaradılan mühitdə şagirdlərimiz, tələbələrimiz real iş mühitində tətbiq, biliklərini real iş mühitində tətbiq edirlər. Eyni zamanda onlar üçün kommunikasiya sahəsində onların inkişafı təmin olunur. Hətta onlar müxtəlif tədbirlərdə iştirak edərək, demək, kollektivdə fəaliyyəti möhkəmləndirirlər. Bu fəaliyyət vərdişlərə çevrilir. Yəni, əgər biz yeni innovasiyalara diqqət yetirsək, texnoloji nailiyyətlərə diqqət yetirsək, bu sahədə də bilgi əldə etmək üçün sabah qruplarının fəaliyyəti əslində səmərəsi böyükdür. Və Yeganə xanım, sözsüz ki, ölkəmizdə yaradılan hər bir şərait buna əsas verir ki, təcrübə proqramlarını keçmək üçün seçim də çoxdur. Çünki dəfələrlə bizdə sabah qruplarının iştirakçıları hətta yaradılan yeni sənaye parklarına ekskursiya etmək, orada təcrübə keçmək. Yəni, bütün bunlar da həm iqtisadi cəhətdən inkişaf etmiş ölkəmizin müəyyən sahələrində təcrübə keçmək imkanı qazanır, həm də şagirdlərimizə bir yenilik kimi olur ki, elə sabah qrupları əslində bu səmərəsini verir. Və əslində bu təkcə bugünə deyil, hətta uzaq gələcək belə hesablanmış adımlar desək, burada da doğru alınar. Xarici ölkələrdə təhsil almaq necə? Bu istiqamətdə yəqin ki, sabah qrupları imkan yaradır. Bilirsiniz necədir? Özəl müəssisələrdə, yəni özəl ali məktəblərdə təhsil alan şagirdlər cəlb olunurlar bura. Yəni indiki vəziyyət üçün cəlb olunurlar və onlar da hətta dövlət müəssisələrində
deməli təhsil alan şagirdlər kimi əlavə təqaüdlər alırlar. Aha. Xaricdən hələ yəni bu haqqda məlumat Yəni, beynəlxalq təcrübə əslində maraqlı olardı, çünki bu inkişafda əmək bazarına çıxış əldə ediriksə, bu təkcə ölkə ilə kifayətləməməliyik, ölkənin hüquqlarına aşmalıdır. Özünüzün bəlkə bir təşəbbüsünüz, ideyalarınız, məsələn, gələcəkdə bayaq, elə Aytaş dedi, idarə etmə. Əgər təhsildə idarə etmə varsa, müəyyən kreativ ideyan olmalıdır. Çünki təhsil inkişaf edir, durmadan tempdədir, artır. Gəncsiz, dünya təhsili inteqrasiya eləyir Azərbaycana. Yəni, hər hansı bir olur belə təşəbbüsünüz ki, sabah qruplarında bunu tədbiq etsələr, bu daha çox səmərə verə bilər. Olur belə bir fikirləriniz? Bizim üçün sabah qruplarında, yəni xaricdə təcrübə yaradılmasa belə, qazandığımız biliklərlə özümüz artıq xaricdə özümüz üçün yol aça bilərik. Yəni, o qədər bütün məlumatlar, imkanlar genişlənir. Genişlənir ki, yəni biz özümüz üçün yəni həmin bilikləri qazanıb özümüzü xaricdə sübut etmək artıq öz əlimizdədir. Amma bunu etmək üçün kifayət qədər savadınız, bilikliyiniz, təcrübəniz olmalıdır ki, orada siz onu nümayiş etdirə bilərsiniz. Bax, bunu sabah qrupları yaradır bu imkanları. Və riyaziyyat sahəsində də mənə gəlir ki, cavab belədir. Çünki əgər bu istiqamətə diqqət yetirsək, yeniliklərlə dolu olan bu sahəni bir qədər də inkişaf etdirmək üçün yəqin sizin də yaşıdlarınız var ki, burada daha çox fəallıq nümayiş etdirirlər. Siz deyirsiniz, bizim mən də ümumiyyətlə öz təhsilimi magistr üzrə ixtisasım üzrə davam etdirmək istəyirəm və bu sahə üzrə yeni biliklər əldə etmək, hətta öz biliklərimi təkmilləşdirmək istəyirəm. Görünür, bunu kalkulativ şəkildə hesablanmış addımlar sırasında daxil etmişsiniz. Davamlı Təşəkkür olsun, edirik, uğurlar arzu edirik. Çox sağ olun, Gənə xanım. Əslində yay məktəbi kimi, həm səmərəli vaxtın, Asudə vaxtın səmərəli təşkili, həm də bir təcrübə keçmək və yeni tədris ilə də yeni bir hazırlıq kimidir. Biz uğurlar arzu edirik. İştirakçılarımız Bakı Şəhəri Təhsil İdarəsinin əməkdaşı, Təlimə Dəstək Məktəbinin metodisti, sabah qruplarının təcrübə keçənləri idi. Aytaç Həsənova, Nərmin Əzimova, Cavad Əsədzadə və həmin Təlimə Dəstək Mərkəzinin metodisti Yeganə Abdullayeva idi. Təşəkkür edirik, uğurlar arzu edirik və sizi yenidən studiyamızda gözləyirik. Haqqında söhbət açdığımız bu mövzu ona da deməyə əsas verir ki, bugün dövlətimiz tərəfindən gənclər üçün böyük üfüqlər açılıb və onlar istənilən halda, əgər hər hansı bir seçimi edirlərsə, orada da çətinlik çəkirlər. Çünki bugün özündə o seçimlər olduqca çoxdur. Çoxdur, elədir. Ancaq bizim də bir amalımız var ki, onlara istiqamət vermək. Bax, belə proqramların təşkil olunması və xüsusi istiqamətdə gənclərə hətta kömək məqsəd daşıyan Azərbaycan televiziyasının səhər proqramı növbəti bir efir vaxtını yekunlaşdırır. Biz yeni sabahlarda yeni görüşlər ümidi ilə sizlərdən ayrılmayın. Elə siz də səhərlərinizi bizimlə bərabər açın. Arzu edirik ki, hər səhəriniz xeyrə gənclər açılsın. Minnətdarıq ki, bu sabahı bizimlə qarşılayıb keçirdiniz. Yenidən telefirdə görüşənə dək hamınıza xoş gün diləyə ilə salamat qalın.